Suallıq arnabaxaq. Belə bir məsələmiz var. Qapalı qabda 0.6 mol dəm qazı və 0.4 mol oksigen qarışdırıldıqda reaksiya baş verir. Tarazlıq anında başlanğıc maddələrin molekullarının sayının cəmi məhsulun molekullarının sayına bərabər olur. Tarazlıq sabiti 8-ə bərabərdir. Reaksiya gedən qabın həcmini tapın. Əgər məsələnin şərtində sizə bir xeyli bu, indi gördüyümüz kimi məsələ biraz uzundu və ə, məlumat çoxdur. Bu zaman hardan başlayırıq? Bizə nə istir, məsələn, sonunda nəyi tapmaq tələb olunur? Reaksiya gedən qabın həcmi. Və əlimizdə nə var? Başlanğıc maddələrin mol miqdarları var. Tarazlıq anında nə baş verib o var və tarazlıq sabiti var. Tarazlıq sabiti və reaksiyamız bənlidir. M qazı + oksigen alındı karbon qazı əmsallaşdırdıq. Reaksiya görən maddələrimiz hamısı qaz halındadır və bizim reaksiyamız müəyyən qapalı bir qabda gedir. Qabın həcmini tapmaq lazımdır. Tarazlıq sabitinin bu reaksiya üçün düsturunu yazaq. Kt = məhsulumuz karbon qazı. Karbon qazının atılıq tarazlıqda olan qatılığı və əmsalı 2 olduğuna görə kvadratı bölünsün. Reaksiyaə girən maddələrimizdən dəm qazının tarazlıqda olan miqdarının, qatılığının kvadratı, çünki əmsalı 2-dir, vurmaq oksigenin reaksiyaə girən maddələrimizdən növbəti oksigendir. Tarazlıqda olan qatılığı Ə, hasilinə. Deməli, bu bizim tarazlıq sabitimizin düsturudur. Və biz də bilirik ki, qatılıq əmsalı nəyə bərabərdir? Nə bölünsün V düsturu ilə hesablanır. Demək ki, bu düsturdan mən belə bir dəyişəni tapa bilərəm. Əgər mən dəm qazının və ya karbon qazının, ümumiyyətlə məhsullarımızın tarazlıqda olan mol miqdarlarını bilsəm, bu düsturu nə, yəni ə mol miqdarı karbon qazı bölünsün həcmi qabın həcminin kvadratı aşağıda da yenə m qazının amma tarazlıqda olan mol miqdarı vurmaq oksigenin molu bölünsün həcm və Təbii ki, bütün reaksiya eyni qabda olduğuna görə bu həcmlər hər birində eynidir. Kvadratlar ixtisar gedir və beləliklə KT-nin düsturunu belə bir vəziyyətdə yaza bilərik. Karbon qazının kvadratı bölmək dəm qazının burda daha səliqəli yazaq, indeksli olsun. Nö demqazanın kvadratı molun kvadratı vurmaq oksigen və Bu, v də qalxdı sürətə. Və beləliklə biz bu düsturdan kt-nin qiymətini bilirik, zətən məsələdə var. Tarazlıq halındakı mol miqdarlarını da bilsək, v-ni rahatlıqla tapa bilərik. Tarazlıq anındakı mol miqdarlarını nə ilə tapacağıq? Bunun üçün bizə lazım olacaq məlumatlar məsələnin ilk cümlələrində var. Deməli, başlanğıc halda Qabımızda 0.6 mol dəm qazu var və 0.4 molda oksigen var. Karbon qazu hələ ki reaksiyaya tam başlamadığına görə 0dır başlanğıcda. Reaksiyaya getdi müəyyən qatlıq, müəyyən mol sərf olundu reaksiyaya. Nə qədəri bilmirəm. Onda mən əmsallara uyğun mol nisbəti yaza bilərəm. Yəni əgər 2 mol dəm qazu 2 mol oksigenlə reaksiya girəndə 2 mol karbon qazı əmələ gətirirdisə, onda oksigeni x mol götürsəm, bundan 2 dəfə artıq karbon qazı dəmqaz reaksiyayə girər. 2x mol. Və 2x molda elə alınar bizim karbon qazımız. Başlanğıcımız nə qədər idi? 0.6. İndi tarazlıqda qalanı tapaq. 0.6-dan 2x-i reaksiya sərf olunub. Nə qədər qalıb? 0.6 - 2x. Oksigenin 0.4 əlimizdə var idi. Nə qədəri sərf olundu? X-i. Əlimizdə nə qədər qaldı? 0.4 - x. Və karbon qazı başlanğıcda yox idi. Tarazlıqda 2x alındı. Şərtə görə tarazlıq anında başlanğıc maddələrin molekullarının sayının cəmi məhsulun molekullarının sayına bərabərdir. Başlanğıc maddələrimizdən tarazlıqda nə qədə qalıb? 0.6 - 2x və 0.4 - x. Və bunların cəmi şərtə görə 0.6 - 2x + 0.4 - x = 2x-a ifadəni sadələşdirərək, e, deməli burada e, mötərizə qoymağa ehtiyac yoxdur, çünki müsbət işarə olduğuna görə onsuz da nə 0.4-ün nə də x-in işarəsi dəyişməyəcək. Deməli, onda 1 çıxmaq 3x = 2x-a 5x = 1-ə x = 0.2 mola. İndi mən artıq dəm qazı, karbon qazı və e, deməli oksigenin tarazlıqda olan mol miqdarlarını tapa bilərəm. E, dəm qazından nə qədər qalmışdı, tapmışdıq tarazlıqda? 0.6 xumaq 2x x'in də qiyməti burada bəllidir. Deməli yazacam 2 vurmaq 0.2. E, bu eləcə 0.4 - 0.6-dan da 0.4-ü çıxanda qaldı 0.2. Gəldik oksigena. Nə qədərdi e, tarazlıqdan miqdarı? Tarazlıqdan miqdarı 0.4 - x idi. Molça. X-in də qiymətini tapmışıq 0.2. Deməli, oksigendən dərlimiz də, də 0.2 qalıb. Gəldik karbon qazına. Karbon qazından tarazlıqda tapmışdıq 2x. Deməli, 2 vurmaq 0.2, bu da oldu 0.4. Artıq molları da tapdığımıza görə, KT-nin düsturundan B-ni rahatlıqla hesablaya bilərik. Çünki lazım olan V-ni hesablamaq üçün lazım olan bütün məlumatlar əlimizdə var. Bu düsturdan V bərabərdir. Deməli, kate vurmaq, dəm qazının mol miqdarının kvadratı vurmaq, oksigenin mol miqdarı ölmək karbon qazının mol miqdarının kvadratı bərabərdir KT-miz məsələn şəklində şərtində 8. Dəm qazı nə qədər tapdıq? 0.2 kvadratına e, belə yazaq 0.2-nin kvadratı. Oksigendən nə qədər alındı? Eləcə 0.2. Dem, karbon qazından 0.4-ün kvadratı

you <music>